milletin değerleri nedir? Bu millet için değer nedir? Ve ben Sevinç Hanım'ın söhbətdən sonra ben başa düştüm ki, Azerbaycan halkını çörekle, işle imtihana seçip hamısı məhv ediblər. Təsəvvürün gönlünə baş verir. Sevinç Hanım'ın qaynatası keçmiş vəzifəli olan polis işçisidir. Deməli, oğul atanın başından kəsirilən müsibətləri gizlədir ki, ayıbdır. Ayıb adımız, sanımız var bizim. Sevinç Hanım'ın valideynləri, indi burada demədi, mən bunu deyəcəm sizə, yaxın qohumları, əksəriyyəti vəzifədədirlər. Həm də müdafiə nazir sistemində, dövlət orqanlarında. Adamlar təzyiq edilmişler ki, yox, səsinizi çıxartmayın. Bizi birden işten götürüp atarlar bayra. Budur, bu milleti korkudan budur. Bugün dedim ya mən sizə dönənləri, şəxsiyyət problemi var bu ölkədə. Hamını çörəklə it kimi, o bir kino, mən sizə dedim et, rəhmətli Siyavuş oynayır, başrolda. Köpək, köpək filmine bakın. O köpək filmini çəkən rejissor dahidir. O kinoya bir 50 tane Oscar verilməlidir. Ama biz onun qadrını bilmirik ki, biz Azərbaycanlıyıq. Biz öz dahilərimizin qadrını bilmirik. O köpək filmi Azərbaycan xalqının hansı metodlarla bugünə salınmasını dəqiq sərgilib qoyub ortalığa. Biz hamımız köpək, köpək, itik. Biz hamımız it kimi yaşayırıq. Bu halkı köpək halına sarıblar. Bir çeşit çöreğe göre, övladının başına getirilen müsibetlere gözümen ana, ata, kadın, övlad. Ne kadar olur bu şeyler? Ne kadar devam edemeli? Haber kızımız düz değil. Utanmalı olardı. Sen utanmalı değilsen kızım, Sevinç Hanım, benim babam. Utanmalı sen değilsen. Gördün, bir de gayretli övlatlarımız var. Zeng eder ki onun bütün borcumu ben vermeye hazırım. Minlərlə belə qeyrətli övladlarımız var. Yeter ki bir-birimizi tapaq, tanıyaq, çıxın ortalığa danışın, deyin. Bugün hələ ki orta tək bizik. Başqası yoxdur. Hamı mənə zəng edir, bunu de, onu de. Deyirəm, kardeşim, gel dur mənim yanımda, sən de de. Nə vaxta qədər mən tək deyəcəm bunları. 3 ildə hələ də ayrılmadınız. Hələ də başa düşmədiniz ki, güc birlikdədir, biz bir olmasaq. Bu vəziyyətdən çıxa bilməyəcəyik, bunun qurtuluşu yoxdur. Hamı bilsin. Ay kişiler, orduda dönen izledim ben size. Elə bir silahlı çete düzeldiler ki, onlar bu hakimiyetin değişmeyinden ilk gibi korkurlar, vahimelenirler. Hakimiyetin değişmemesi için 4 50 yapışırlar. Bakın ha, sabah Azerbaycan halkını atacaklar. Polis'te de həmin kuvvetleri yaradıblar. İndi düştüğümüz vəziyyət necədir? Ya İlham Əliyev, Azerbaycan hakimiyeti, halkla birləşib, sizinle, sizlere sevmişle birləşib, orduda, Daxili Nazirliyində, məhkəmə sistemində, prokurorluqda olan bu çətəni təmizləməlidir sizlə bir yerdə. Ya da sən bir xalq olaraq nəhayət ki, dərk eləməlisən, qanmalısan ki, sənin də prezidentin var, sənin də məhkəmən var, sənin də polisin var, hamı sənə düşməndir, bu düşmən nədir, düşmən işğal eləyib. Budur vəziyyət. Vəziyyətimiz budur, məktəbən başa düşürün. Burada gizlətmək bir şey yoxdur. O gün bir nəfər zərər çəkmişdə də adını deməyəcəm. Mənə deyir ki, o istəmir prezidentin əleyhinə danışaq. Qardaşım, mən sizə demirəm, prezidentin əleyhinə danışın. Siz görürsünüz da, mən sizə görə, siz efirdə olanda bu mövzu müzakirə olunub, bir dəfə də olsun İlham Əliyevin əleyhinə söz demirəm. Mən hələ də gözləyirəm və sizə inandırmaq, göstərmək istəyirəm ki, Azərbaycan xalqına İlham Əliyev kimdir? Sən kimsən? Xalq kimdir? Hikmət Həsənovlar kimdir? Bunu halk özü görüb dərk edilməlidir. Zərər çəkmiş əgər bu günləri məndən tələb edirsə ki, xahiş edirəm, İlham Əliyevlə bağlı bizlə bir yerdə olanda mənfi söz demək, mənim borcum da ona tabi olmaq, əməl eləmək. Çünki burada əsas vətənlər, bizim məqsədimiz siyasi deyil, indiki halda bu dəqiqə. Şəxsən mənim məqsədim bu tərtər azadı, bu siyasi iş, məqsədim adım yoxdur mənim burada. Bir məqsədim var Azərbaycan vətəndaşı kimi, quşunaz kimi. Tərtər faciəsi İlham Əliyev üstündə təhlükəlidir. Həyat yoldaşına təhlükəlidir. Ailəsi üstündə, millətimiz üstündə, dövlətimiz üstündə təhlükəlidir. Biz əl-ələ verib bunu xilas eləməliyik. İlham Əliyev bunu istəyirmi? İlham Əliyev bunu istəyirmi prezident kimi? Mehriban Əliyev bunu istəyirmi? Duyurmu? Təhlükəli bana düşürmü? Mehriban Əliyev bugün nərazdır Azərfilm TV-dən.
Ağlayan, üsyan eyleyen bu kadınların gözyaşını duyur mu? Görür mü? Haberi görür mü? Valide bazını görür mü? Semiz kızımızı görür mü? Onların yetim kalmış, başsız kalmış paralarının hakkında düşünür mü? Ben istedim bu meseleni koyayım ortalığa. Siz özünüz görüp derkeyip kanansınız. Başa düşer ve karar verirsiniz ki bu devletdir yoksa cengelik kanunla idare olunan cinayetkar bir təşkilat. Ben bunu istedim, halk özü görsün. Burada benim şahsen hiçbir marağımda değil, yoktu siyasi marağım. Çünkü ki valide hanım davet edin bu efire, işte bu günleri bağlayayım, tertel problemini ben dilime getirmeyeyim. Problem halde olacak mı? Valide hanım sussun, Haber hanım sussun, Sevinç de sussun, Ruslan da sussun, Vagif de sussun, dinlenmesinler. Düzelecek mi vaziyet? Yok. Bu bir çıbandı. Bu çıban basılıp ezilip tamizlenmelidir ve mağdur olunmalıdır. Gangren olup ay o bedenimiz. Devletin bedeninde gangrendir bu. Vaktinde kesilmese bedeni zehri yaparacak. Bunu ben buradan deyirim. Halkımız bilsin, ziyalı bilsin. Özü kişi sayan, ləyəqətli vətəndaş sayan her bir adam bilsin ki Azərbaycan devleti təhlükədədir. Bu kadar susmak olmaz. Kadınlar danışır, kişiler korkurlar. Kişiler çok danışma. Niye? Ben bir tane Ruslan'ın başında müsibə getirilib. Niye tekrar Ruslan danışmalıdır? Niye tekrar Vagif Bey danışmalıdır? Niye o birisi danışmalıdır? Niye? Hani bu milletin kalan övladları? Haradadır? Əsl vətənlər, paylaşın, məlumatı yayın. Bizim bir növbə problemimiz milletimizin xəbərsizliyidir. İnformasiya qıtlığı var. Ölkə bilmir, cəmaat bilmir ki, bu dəqiqə bizdə 5000, 6000 adam baxır YouTube'da. Ne bileyim, 2000 baxır Facebook'da, 5000, 3000 baxır o bizim şəbəkələrdə. Üstə baxsın, dəqiqə 20000 IP'dən giriş var. 20'ni vırla 5'ə olsun, 100000 adam baxır kollektiv şəkildə. Qardaşım, 100000 adamla heç bir şey bilməyəcəyik biz. Başa düşün məni. Siz o bir dəfə Qaradağ şeydə, rayonda bir hadisə baş vermiş. Gecə ilə canlı olaraq 20-30 bin baxıcı var idi ha. Deməli Azərbaycanda sosial şəbəkədə olan və canlı izləyən 30 bindən çox adam var. Hani onlar? Hani onlar? Bəyəm onlar üçün bu faciə bu qədər əhəmiyyətsizdir. Hə? Bu baş verənlər Valide xanımın, Sevinç xanımın və ya Xavər qızımızın, ya Ruslan mən, ya başqasının şəxsi problemi deyil təkcənə. Bacımız, valide hanım deyir, sevinirəm ona görə ki, oğlumun ölümü dövlətim üçün belə böyük təhlükənin aradan qaldırılması vəsilə olub. Dövlətim üçün. Adam özü üçün düşünmür artıq. Başa düşmür, sən vətəndaş kimi, sənin mövqeyin nədir? 5000-dən çox adam baxır. Hər hansı bir dəfə yaysaz paylaşım eləsəz, ən azı bir dənə sənə hörmət edən bir kişi tapılar. Əgər sənə bir adam hörmət eləmirsə, onda ki, öldən yaşayırsan sən. Bu illər 10000. Bir dərə bəyənməli paylaşmaqla əlavə insanlara çatdırarsan, sən bunu eləmirsənsə, bu vəziyyətdən necə qurtulacaqsan? Başa düşmədim mən.